Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Avropada yaşayan Çeçenler Rusiyaya karşı döyüşeceklerini açıklayıblar. Big Az Oxu 24 koma istinadən xəbər verir ki, bununla bağlı məlumatı hazırda Ukraynada olan jurnalist Eynullah Fətullayev Facebook səhifəsində paylaşıb. Həmin statusu təqdim edirik ki, indicə Çeçenistan mücahidlərinin lideri Əhməd Zakayev bəyanat verdi ki, Avropada yaşayan Çeçen mücahidləri Ukraynaya gəlib ruslara qarşı döyüşməyə hazırdılar. Ramzan Kadırovun qarşısına Əhməd Zakayev çıxır.